أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دير المسلمان Bugünkü dersimizde Allahun Resulü sallallahu aleyhi ve sellemin məşhur olan bir hədisinin e, şərhini edəcəyik. E, daha doğrusu edilmiş şərhi sizin diqqətinizə çatdıracağam. E, çünki bu hədisdə Allahun Resulu sallallahu aleyhi ve salam buyurur ki: Kimsə öz əməli ilə cənnətə girməz. Bu əslində Çox təəccüb doğuran bir kəlimədir ki, necə yana? İnsan əməli ilə cənnətə girməzmi? Hətta bu səhabələri belə təəzibləndirmişdir. Necə yana? Biz əməlimizlə girməyəcəyikmi cənnətə? Bəli. Burada bir neçə açıqlamalar olacaq ki, Rəsulullah sallallahu alayhi və sallam ümmətin diqqətini çox mühüm olan bir nöqtəyə yönəldəcək. Dərlim Süleymanlar, istənilən ayəni, istənilən hədisi oxuduqda və ya hətta ki ona verilmiş şərhlərin e, izahatı veriləndə kimsə qabaqcadan rəy formalaşdırmasın. Yəni eşidən kimi ki, e, yəni kimsə əməli ilə cənnətə girməz, ilk baxışdan insan özü-özünə düşünməsin ki, niyə belə olmalıdır, niyə bəs belə niyələri hələ biz saxlaq görək Allahın rəsulluğu bizi nəyə yönəldir O bizi nəyə yönəldir İnanın ki əgər biz buradakı incə məqamı tapa bilsək Allah şahittir ki biz xilas olarıq Çünki biz elə bir Rəbb-in quluyuq ki o onun bütün adları mərhəmətdən ibarətdir Çox cüz'i bir neçə adı vardır ki, o qəzəbdir. Əsasını mərhəmmət, sevgi, bağışlamaq, yönəltmək. Bu adlar tə təmsil edir, təşkil edir onun adlarını. Ona görə də bizim bu qədər mərhəmətli Rəbbimiz bizdən deməli bəzi məsələləri incə hissləri ilə istəyir. Ona görə də biz Nəqədə hədisə hədisin şərhi ilə başlamamışıq. Bəri başdan bilək ki, kimsə öz əməli ilə fəxr etməsin. Mən namaz qılanam. Fəxr etməsin ki, mən həccə getmişəm. Mən zəkat verdim. Mən yetim səvindirdim. Bununla fəxr etməsin. Bu odmaq deyildir. Bu əməllə utanmaq da olmaz. Bu seviləcək əməldir. Amma əməlin sahibi özü ilə fəxr etməsin. Qoy qırağdan insanlar onunla sevinsinlər. Qoy kənardan kimsə desin ki, nə gözəl dostum var. O bu əməlin sahibidir. Və yaxud da kimsə desin ki, nə gözəl övladım var. Allahım sənə həmd olsun. Amma sən heç vaxt özünlə öyünmə. Çünki bax bura da bizim bilməli olacağımız əsasən incə məqam budur. Allah Subhanahu taala özündən razı adamı bəyənmir. Bax, məsələ budur. Yoxsa Allah bizi alçaltmır ki, e, namaz qılırsansa da sürünməlisən. Xeyr, sadəcə olaraq bizə deyir ki, özündən razı olma. Çünki sən bilmirsən cənnət nədir? Sən bilmirsən cəhənnəm nə fəlakətdir? Ona görə də sən həmişə Allah'a ümidvar ol. Ümidim var ol ki, Rəbbim məni bağışlayacaq. Çünki insan var, dilinə bağışlayacaq sözü gəlmir. O düşünür, nə etmişəm ki? Düzdür, zina etməyib. Faizdə pul da verməyib, Allaha şərik də qoşmuyub. Hələ bu adamlardan danışırıq ha. Yəni ideal təmizdir. Amma bu adamın da haqqı yoxdur. Düşünsün ki, mən nə etmişəm ki? Sən cənnəti gördükdə Görəcəksən ki, sənin başqa borcun yox idi. Elə bunları etmək sənin borcun idi. O qədər qiymətli yerə hazırlanırsan. Bəli, dəyərli müsəlmanlar, gəlin əvvəlan hədisin mətnini orijinaldan oxuyaq. Çünki oxuduğumuz hədis səhihdir. İmam Buxari və İmam Müslim hədisi səhih sənəd ilə rəvayət etmişlər. Hədis iki sahəbədən Bir, Aişe radıyallahu anha anamızdan rivayet olunur. Diğer hadis ise, yani eyni hadisdir. E, Cüz'ü kelime farkı vardır ki onu da dikkatinize O birisi ise, Abu Hureyra radıyallahu anhu'dan. Kale Rasulullah sallallahu aleyhi ve sellem, Seddidu ve karibu ve abşiru, فإنه لن يدخل الجنه احدا عمله قالوا ولا انت يا رسول الله قال ولا انا الا ان يتغمدني الله منه برحمه واعلموا ان احب العمل الى الله ادومه وان قل بله Allahın Resulü sallallahu alayhi ve sellem belə buyurur. Ayşə radıyallahu anha-nın rivayet etdiyi versiyada. Ümidvar olun. Məqsədli olun. Bir iş görəndə ümidvar olun. Və Allah'a yaxınlaşdıqca yaxınlaşın. Həqiqətən də kimsə öz emeliyle cennete girmez. Eşiden, bunu eşiden sahabeler dediler, Ya Resulallah, sen de o dedi, bale, men de. Yalnız, Rabbimizin, bizi öz rahmetine bürüyüp, yakşıya yönetmesiyle biz, zennete bilərik. Bilin ki, Allahın ən sevdiyi əməl davamlı olan əməldir. Davamlı. Az olsa belə. Bu Ayşə rəziyallahu anha-nun rivayet etdiyi versiyada bu şəkildədir. Əbu Hüreyra rəziyallahu anhu-nun rivayet etdiyi versiyada isə Resulullah buyurur ki, birbaşa tərcüməsini oxuyuram. Sizdən kimsə cənnətə əməli ilə girməz. Dedilər ki, sən də ya Rasulullah dedi, mən də yalnız Rəbbimin öz rəhməti və fəzilətinə, fəziləti sayəsində bu mümkündür. Əməllərinizdə möhkəm olun. Allah'a yaxınlaşdıqca yaxınlaşın. Sizdən kimsə ölüm arzulamasın. Özünə ölüm arzulamasın. O adam ya yaxşı əməl sahibidir. Yaşadığı ömür, yaxşı əməlləri çoxaldmasına səbəb olar. Yox, əgər günahkardırsa, günahının bağışlanmasına səbəb olar yaşadığı həyat. Ona görə də ölüm arzulamayın. Bəli, bu iki hədisin E, yani zaten e, hadislerin ikisi de aynı hadistir. Sadece olarak burada birinde ölüm arzulamayın alavası vardır. E, bu da alaba değil, sahabenin rivayetidir. Böyle hadisler sahihtir. İmam Bukhari'de 5673 sayılı hadistir. İmam Muslim'de ise 2816 sayılı hadistir. Gelin şimdi bu hadisi e, e, kelime kelime inzeliyerek görelim ki tefsirciler buna neze tefsir vermişlerdir. İlçəncə Allahun Resulü sallallahu alayhi ve sellem ümmətə bildirir ki heç kəs öz əməli ilə cənnətə girməz. Deməli burada bizə xəbər verilir ki əməlindən razı olma. Özündən razı olma. Yəni bir yaxşı əməli etmişənsə fəxrlə insanlara baxma. Necə ki e, idmanda yarışçılar e, qələbə çalandan sonra onların hərəkətlərini görürsünüz də. O necə sinəsini qabağa verib, əllərini göyə qaldırır və hoppanır. Nə bilim ona mükafatlar verilir. E, bu mən qəhramanam deyir ayə yumoruğunu göstərir. Yəni mən qələbə çaldım. Ə, sonra üstündən bir ay keçir, başqası onu ə, ona qələbə çalır. Ə, onun qarşısında bilsən də başını salır aşağıya. Ə, bu məğlub olur, başqası basır sevinməyə. Bax görürsünüz, düzdür bu təbiiidir. İnsanın içindən gəlir bu hisslər. Amma Allahın sevimli qullarıysa qələbə çalanda onlar bir az da səcdələrini çoxaldır. Onlar Allahın qarşısında səcdə edir. Çünki o düşünür ki, mən qələbə çalmamışam. Rəbbim nəyi istəyirsə, onu verir. Ola bilər mənə qələbənin xeyri var, qələbə verdi, ola bilsin ki, məğlubiyyətin mənə xeyri olsun. Mağlubiyyət verəcək. Ona görə də insan qələbə çalanda həddindən artıq sevinməsi, məğlub olanda həddindən artıq kədərlənməsi heç biri doğru deyil. Hətta var dövlət qazananda belə. Qazanmısansansa çox da sevinmə. Y Ye, yedizdir. Vəssalam. Çünki bir azdan o səndən alınacaq. O səndən alınanda bu iki şey sənə qalacaq: yediyin və xərclədiyin. Amma itirdiyin ki var, gizlətmisdin, itdi-batdı, o səni yandıracaq. O səni narahat edəcək. Ona görə də Yəni qələbə və məğlubiyyət nəyin harada xeyirli olduğunu biz bilmərik, Allah bilir. Çox da kədərlənmə. Verəndə də çox sevinmə, alanda da çox kədərlənmə. İkisində də həm də elə. Allah verdisə dinə elhamdülillah. Allah mənim üçün həyatımı rahatlaşdırdı. Mənə maddi vəziyyətimi düzəldib elhamdülillah. Mən rahat müəyyən mənalarda rahat yaşayacağam. Allah'ın izniyle. Alanda da çox dəfə fəlakət qopardıma. Bilginən ki, sənə verilən imtahan sən verilir. Sən yoxlanılırsan. Və odur yaxşı əməl edəndə, yəni insan əməlini kiməsə göstərməsin. Mən oruç tuturam, gündə həftədə 2 gündən bir mən oruc oluram. Filankas heç tutmur oruc. Yəni elə zannetmə ki, sən ondan üstünsən. Bəlkə də üstünsən. Ümidvarıq ki, üstünsən. Allah sənə həmişə üstün etsin. Amma özün baranda heç vaxt onu düşünmə. Qoy sənə başqası o sözü sənin baranda başqası desin. Sən demə. Çünki bu xasiyyət şeytanı bədbaxt etdi. Baxın bu şeytana. Bədbaxt olmuş bir məxluqdur. Nə eləyir eləsin? Onu qabaqda cəhənnəm gözləyir. İnanın ki, şeytan dünya üçün hər nə edə bilər, keyfin hər növünə edə bilər. Amma siz baxın bir görün, heç o şeytan sevinir. Hər gecə gündüz fəlakətin içindədir. Çünki o cəhənnəmin nə olduğunu haqqında məlumatlıdır. Və qarşıda onu cəhənnəm gözləyir. Heç bir keyf ona zövq verə bilmir. Çünki onu qarşıda 100% cəhənnəm gözləyir. Heç bir şübhə yoxdur buna. Ona görə də niyə o bu günə qaldı? Çünki təkəbbüründən, özündən razılığından Namaz gəlirdi, ibadət edirdi, Allahın sevimli qulu idi. Amma Allah bir gün ona səcdə etdilməyildi ki də onun təkcəbbürü içindəki yanlış xarakter biruza verdi. Ortaya çıxdı və o öz pis xasiyyətinin qurbanı oldu. Deməli bizdə də bir şeylər içimizdə olarsa, təkcəbbür yavaş-yavaş o, o səviyyəyə gəlib çatır ki, Allah bizi sevməz. Çünki Allah Subhanahu taala özündən razıları sevmir. Lokman surəsində buyurmuşdur. Özündən razıları Allah sevməz. Deməli hansı ibadəti edirsənsə həmin ibadəti gizlədərək et. Əgər gizlənəcək ibadətdirsə. Yox, açıqda olan ibadətdirsə dilə gətirmə. Tez-tez danışma. Orucum, yanımda yemək yeməyin. Orucan bu sözü danışma yanımda. Yəni orucunu testləz insanlara bildirmə. Allah və sən. Əgər insanlar bildisə təbii, o zaman bildi. Elhamdullah. Eybi yox. Amma özün bildirmə. Yəni müəyyən mənada namazı da qıldıqda eee ruku halında ruku halında zəkat verərlər sözü nə deməkdir? Yəni zəkatı verəndə də Allahın qarşısında utanaraq ver o yoxsul var ha elə ver ki zəkatı sən o yoxsuldan çox utan. Həqiqətən bu bələdir dəyərlı müsəlmanlar. İslamın, imanın gözəlliyi bax buradadır. Sən kiməsə zəkat verirsən, amma ondan çox utanırsan. Səni utandıran nədir? Allahım, necə eləyim ki o bunu hiss etməsin? Nə danışım ki o başa düşməsin ki o möhtacdır, mən imkanlı. Necə bunu verim ona? Vax bunun yolunu tap. Utana utana bir yol tap, o pulu çaqdır ona. Yoxsa fəxirlə eşitdim sənin də vəziyyətin pisdir, sən də pis olonursan. Mənim varımdı, fikirləşdim ki, sənlə bölüşüm plan. Elə sözlər danışma. Elə sözlər danışma. Bir söz tap. İndi biz bilməyiriksən tam olaraq hər insana görə bu dəyişir. Misal üçün sən deyə bilərsən ki, yəni ona ki Bayramdır. İstəyirəm sən də gözəl bayram edəsən. Ona yardımın verdin. Və yaxud da ki, bazarlıq etmisən, deyirsən ki, ə, hamımız bazarlıq etmişdik, öz qardaşlarımız arasında bölüşdük. Sənə də bu pay düşdü. Yəni o bilsin ki, sən də götürməsən, o da götürüb. Və yaxud da ki, hamına verilib, mənə də verildi. Yoxsa məni aciz aciz deyim. Yəni bir insana onun acizliyini göstərmə Goy insanın özü özü barəsində bunu düşünsün. Bəli, dəyərli müsəlmanlar, istənilən əməli edəndə arxayin olmayaq ki, mən bu əməllə cənnətə girəcəm. Hətta səhabələr soruşdular. Ya Rasulullah, sən də? Niyə ona dedilər sən də? Çünki bütün insanlardan Allah yanında qiyməti fərqlidir Allahın rəsulunun. İnsanlar elə bir şəxsi soruşdular ki, Yəni o adam da cənnətə öz əməli ilə girməzsə, deməli heç kəs cənnətə girə bilməz. Bəli, deməli Allahın rəsuluna dedilər, sən də, yəni ola bilsin də o rəsuldu, hə, o girə bilər öz əməli ilə. Allahın rəsulu dedi ki, bəli, bəli, mən də. Heç kəs. Yəni heç bir insan əməli ilə cənnətə girmir. Bəs necə girirlər cənnətə? Ya Rasulullah, bax açıqlama gəldi ki, illa an yatağammada ni Allah minhu birahmetin yalnız Rəbbimdən olan rəhmətin sayəsində yəni Rəbbimiz bizə rəhmə eləyir bizi yönəldir Rəbbimiz bizi yönəldir yaxşı əmələ əslində yaxşı əməlin özünü etməyimiz də Allahdandır inanın ki Allahdandır inanın ki Allah istəməsə Necə ki bənzər insanlar üçün Allah istəmir. O adam bütün işini, gücünü, hamısını qoyur bir tərəfə. Hamını edə bilər, bircə namaz ona ağır gəlir. İnanın ki o gün ərzində bütün işləri görür. Yaxşı pis Hamuna vaxt tapır, yeməyə vaxt tapır, yatmağa vaxt tapır, pul qazanmağa vaxt tapır, ailəsi ilə vaxt keçirə bilər. Hətta günahları belə etməyə vaxt tapır. Siqaret çəkir, nə bilim, nəyə vaxt tapır, hər şeyə vaxt tapır, bircə namaza vaxt tapmır. Deyir, işləyəm, işləyirəm, namaz qıla bilmirəm. Təsəvvür et, həmin adamdan soruşursan, sən deyəsən siqaret çəkirsən axı, deyir, hə. İşdə işte, siqaret çəkirsən, deyir, hə, icazə alıram, çıxıram siqaret üçün çıxıram çölə çəkirəm gəlirəm subhanallah bu adam siqaretin icazə ala bilər amma elə bir siqaret qədərdir namazın müddəti nə qədər namaz çəkir ki amma namaz ona ağır gəlir səbəbi nədir deməli o namaz qırılmaq ona ağır gəlirsə Rəhman və Rəhim olan Allah onu hələ namaza layiq bilməyib bu o deməkdir deməli sən əgər namaz qılırsansan bilgin ki Rəbbin sənə rəhmet edib sən bilgin ki allah yanında hörmətin vardır düzdür tək sə namaz hər namaz qılan budu məş değildir allah yanında hörmətlidir bütün əməlləri gücləndirən əməl tövhiddir yəni allaha şərik qoşmamaqdır yəni bütün bunlar detallardır yəni hələnin öz mövzusu vardı deyə bir mövzunun içindən başqa mövzuya keçmək deyəm beləcə fikirlərimizi çatdırırıq. Deməli, sən yaxşı əməli edirsənsə, bilginən ki, Allah yanında sənin hörmətin vardır. O səni namaza yönəldir. Oruc vaxtı oruca yönəldir. Yoxsa o yönəltməsə biz edə bilməyəcük. Oruc bizə ağır gələcək. Halbuki bir vədə yeməy yemirik. Səhəri də yeyirik, axşamı da yeyirik, təkcə tək günorta yemirik. Amma bu insanlara dağ kimi gəlir. Yəni necə oruc tutacağam? sanki fəlacət olacaq. Və deyir: Bilin ki, Ayşə rədiyallahu anha-nın rivayət etdiyi bir səhih yəda Allahın ən sevdiyi əməl davamlı olan əməldir. Az olsa belə. Dəyərlı müsəlmanlar, az olsa belə bir əməli davamlı et. Misal üçün, dəstəmaz alandan sonra 2 rükat dəstəmaz namazı qıldınsa, Onu davamlı et. Bax, inan ki, o 2 rükatlərə görə sevincindən yerə göyə sığmayacaqsan Allahın yanında. Baxma, 2 əməl, 2 rükat namazdır. O qədər xeyirli namazdır. Əməli et. Misal üçün, e, səndə bir vərdiş var, eee bir ailəyə bir çörək алып verirsən, hər günmü, 2 gündən birmi, 5 gündən birmi, bir çörək алып verirsən əlli qəpik. Misal üçün indi yerlərə görə qiymət dəyişə bilər. Hə, bax bu kiçik əməl deyil. Əslində ola bilsin ki, kiminsə əməllərinin qabağında kiçikdir, amma sən bunu davamlı edəndə, davamlı edəndə Allah üçün çox sevimlidir. Niyə? Çünki sən bu əməli davamlı edəndə Allah Subhanahu taala sənin adını yazdırır həmin o insanların cərizgəsinə ki, bu adam Hər 1-ci, 4-cü günü oruç tutandır. Bittidir. Sənin adın ki ora düşdü 1-ci 4-cü günü oruç tutanlar sırasına. Tamamilə sən ömrünün sonuna qədər neçə dəfə 1-ci 4-cü günü oruç tuta bilməsən səbəbi ilə hamısı yazılacaq ora ki, tutub. Çünki Allahın Rəsulu sallallahu alayhi və sallam buyurur ki, kim bir əməli davamlı edəndirsə Həçan onu edə bilməsə, Allah Subhanahu taala mələklərinə deyir: "Yazın qulum üçün bu əməli etdi." Çünki bunu edənlərdəndir. Sadəcə olaraq bu dəfə bacarmadı. Ya qonaq gətdi, ya qonağı gəldi, ya xəstə oldu, ya unutdu, hər nədirsə, həmin günə ona yazdırır. Görsənün necə Rəbbim var. Deməli, əməli davamlı et. Oruç tutursansə, 1-ci 4-cü günü bunu davamlı et. Həçan bəzarmasan, sənin Rəbbin sənə yazdıracaq mükafatı. Digər versiyada isə, Abu Hüreyra (rəziyallahu anh)un versiyasında isə bu sözün yerində keçir ki, kimsə Allahdan ölüm arzulamasın. Bəli, Allahdan ölüm arzulama. Yəni kimsə deməsin, "Allahım, öldür məni, canım qurtarsın." Əgər günahçardırsa, yanlış iş görür. Misal üçün də insan var, elə bir cinayət edir ki, gedir özünü edam eləyir. Özünə qəsd eləyir. Halbunsu bu bədbəxt oldu. Bədbəxt oldu. Və yaxud da ki, əksi insan var, elə gözəl əməl eləyib ki, deyir, "Allahım, indi ölsəydim, nə yaxşı olardı." Yəni çox yaxşı əməl eləmişəm. Ölüm Allahın yanına gedim, e, yaxşı insan kimi. Gör nə deyir Allahın Rəsulu. Deyir, kimsə Allahdan ölüm arzulamasın. Çünki sən ya gözəl əməl sahibisən. Əgər belədirsə, o zaman sən yaşadığınca daha da gözəl əməllər edəcəksən. Niyə ölüm arzuluyursan ki? Sən 1 ildə yaşasan, əgər gündə 5 vaxtı namaz qılırsansasa, bu gün ölsəydin, bu gün ölsəydin müəyyən sayda namaz qılmışdın. Ama sen bir il yaşasan bunu her gün beş namaz hesabla. Bir ilde bir Ramazan orucu hesabla. Neçə defa sadaka vermişsen bunları hesabla. Gör senin mükafatın haralara kalkır. Sen niye Allah'tan ömür arzulamışsan ki? Sen Allah'tan ömin, ömür arzula. Düzdür, senin arzunla değil. Eder yazılmıştır. Sadece olarak kimse belə arzulamasın. Hətta onun arzusuna zətam kimsə məhəl qoymur. Allah Subhanahu taala ömrü yazmışdır. Amma onun deməsi düzgün deyil. Belə demə. Özünə ölüm arzulama. Allahdan xeyirli həyat arzula. Və Rasulullah deyir. Ya yaxşı əməl sahibisən, belə olduğu təqdirdə o zaman sənin mükafatın üst üstə yazılır. Yox, əgər günahkarsansə, o zaman həyatın sənə tövbə etməyə, yaxşı aməllər görüb, pis aməlləri ortadan qaldırmağa səbəb ola bilər. Niyə ölüm arzuluyursan ki? Bəli, dəyərli müsəlmanlar, deməli biz ya yaxşı aməl sahibiyik, ya günahkarıq. Yaxşı aməl sahibi isə elhamdullah, yaxşı-yaxşı üzərinə iki afatlar yazılır. Günah etmişənsə, tövbə etməyə qabaqda şans var tövbe edəndən sonra həmin adamı axtarıb tapıb ondan halallaşmağa şansın var. Sonra ola bilsin ki, Rəbbim sizin qəlbinizi barışdırsın, onla elə bir gözəl dosta çənərsən ki. Həmin o cinayət ki, ona görə özünü öldürmək istəyirdin, həmin vaxtı ona peşman olarsan, riyansan ki, nə gözəl oldu ki, mən özümə qəsd etmədim. Özünə qəsd edənlər xilas olur ki, insan var, bancaq o qədər borcu var ki, özünə qəsd edir. Subhanallah. Və qəsd etdikdə də kənardan cahillər, cahillər deyir ki, canı qurtardı. Verə bilərdi bu pulu. Subhanallah. Pul dediyin nədir ki? Pul dediyin Allah Subhanahu taalanın bir ol deməsi ilə qapına qapılar üzünə açıldıqdan sonra neçə-neçə insanlar vardır ki, fəlakətin içindən xilas oldu. Və ona ibrət qaldı. Nə qədər insan bundan xilas olub. Və ya hətta ki, insan elə bir günah edir ki, o günahdan utanır və özünə ölüm arzulayır, ya özünü öldürür. Subhanallah. Sən o günahla özünü öldürdün, xilas oldun. Kimdən xilas oldun? Sən bankdan xilas oldun. Cinayət elədiyin adamdan xilas oldun. Dövlətin e, həbsxanasından xilas oldun. Allahın mələklərindən də xilas oldun. Sən bilirsən hara düşdün? Əgər sən Cinayətə görə həbsə düşəcəkdinsə, həbs dediyin nədir ki? Elə orada kişilər yatır də. Səhər günorta, axşam yeməklərini verirlər, yatırlar, dururlar. Sən indi özünə edam eləndən sonra səni yatmağa qoyacaqlar. Səni yeməyə qoyacaqlar. Gecə və gündüz əzab çəkəcəksən. Çünki o günahı etməsən. O günahı etməsənsə, sənə tövbə qapısı var. Tövbə eləməyi düşün. Ösübə öldürməyi niyə düşünürsən? Birisi bir qızı sevirdi ya da bir qız oğlan sevirdi. Vermədilər özünü edam etdi. Sən özünü edam etdiyinə görə aləmlərin Rəbbi Allah şahiddir. Özünü edam etməyin üstündən saniyələr keçməmiş. O adama görək ki özünü edam etmisən ha, özündən çox ona lənət oxuyursan ki, mən niyə ona görə bunu etdim? Çünki bu şeytandandır. Sevirdim, özümü qəsd etdim. O çünki qəsdən qabaq düşünür ki, haqqımda şeirlər yazılacaq. İnsanlar deyəcəklər, o necə gözəl sev sevgili olub. Hamısı şeytanın sözü, hamısı yalandır. Sevgi deyil deyilən şeylərin də müəyyən yerə qədər həddi vardır. Çünki insanın maraqları ödənmədikdən sonra necə-necə sevgililər vardı ki, düşmənə döndülər. Nece nece sevip evlenenler vardır ki boşanan günü onlar sevinirler ki bundan ayrıldım ben. Yani bütün bunlar aldatmacadır. Sevgi değilen şey insanın içinde Allah'ın izniyle yaranan bir güzel duygudur. O da o zaman yaranır ki her iki taraf birbirini yola verende. Bir taraf yola vermedikten sonra sevginin de bir haddi vardır. Sonra sevgi sıradan gelir ortaya nifret gelir. Ona görə də kimsə belə-belə işlərə görə özünə qəsd etmasın. Sən Allahdan ömür arzula və Allahdan bu işin içindən xilas olmağı arzula. Sənin Rəbbin Allahdır. O ol deyib bütün varlıq yaranıb. Sən təsəvvür edirsən, o ol deyib Mars, Jupiter, Venera yaranıb. Sənin istəyin nədir onun qabağındakı? Sən özünə qəsd edirsən. Bəli, kimsə özünə nə qəsd etsin, nə də bunu xəyalının kənarından belə keçirtməsin. Allah'a dua et, Allahdan yardım istə, Allah yardım edəcəkdir. Bəli, dəyərli müsəlmanlar, oxuduğumuz bu hədisin əsas məzmunu bundan ibarət idi ki, kimsə öz əməli ilə fəxr etməsin və kimsə də Allahdan ümidini üzməsin. Yaxşı əməl etmişənsə Allah sənin o yaxşılıqlarını artıracaq. Günah etməsənsə, günahlarının bağışlanmasına sənə səbəb yaradacaq, qapılar açacaq. Elə isə Allahdan ümidini üzmə. Yaxşı əməlləri gör, yaxşı əməlləri görərkən də heç vaxt özünə güvəm, özündən arxayın olma. Özünlə fəxr etmə. Həmişə özünü aşağıdan apar. Həmişə özünü eee bundan da yaxşısını eləyə bilərdim. Heif etmədin. Bax həmişə belə düşün. Allah Subhanahu taala bizi bu duyğulara, bu fikirlərə mufaqiq eləsin. Assalamu aleykum və rahmetullah və bərəkatu.